Elektron siqaretdən istifadə edən gənclərin sidiyində uran və qurğuşun aşkar edilib. Nebraska Universitetinin alimlərinin araşdırmasına görə gün ərzində müntəzəm olaraq elektron siqaret çəkən yeniyetmələr bədənlərini potensial zəhərli metallara məruz qoyur. Tədqiqata gündə ən azı 8 dəfə elektron siqaret istifadə etdiyini bildirən 13 və 17 yaş arası gənclər iştirak edib. Tədqiqat nəticəsində müntəzəm elektron siqaret çəkən gənclərin sidiyində ara bir istifadə edənlərə nisbətən 30% daha çox qurğuşun və 2 dəfə daha çox uran olduğu aşkarlanıb. Uran biomarkerləri xüsusilə mentol və nanə əvəzinə şirin vapor üstünlük verən gənclər arasında daha yüksəkdir. İctimai sağlamlıq nöqteyi nəzərindən tədqiqatçılar elektron siqaretlərin toksikliyi ilə bağlı daha çox araşdırma aparmağa qərar verib.